This is a piece of tile from the mosque in Agdam. Bu Ağdamdakı məsciddən bir hissəsidir. It is small, Balaca bir hissəsidir. but it is very important because it is representative of what we wish to restore. Amma bu balaca olsa da bizim bərpa etmək arzusunda olduğumuz torpağın bir hissəsidir. I hope one day soon that the entire mosque will be back. Biz ümid edirik ki, bir gün gələcək o böyük məscidin özü tamamilə geri qayıdacaq. Rebuilt and the people able to pray there. Və biz də onun bərpa olunmasında yardımcı olub insanların orada dua etməsinə şərait yaradılmasına nail olacaq. Çox. Thank you very much. Ağdam şəhəri və Ağdam rayonunun işğal altında olan hissəsi işğaldan azad edildi. Ağdam məscidini ziyarət etmişəm. Azərbaycan dövlət bayrağını qaldırmışıq. Biz Ağdama qayıtmışıq. Ağdam bizimdir, Qarabağ Azərbaycandır.